44 günlük müharibədə qələbə çalıb ərazilərimizi düşməndən azad eləsəydi, Ermənistanın Azərbaycana qarşı təxribatları dayanmır. Faktiki hibrid və informasiya müharibəsi çərçivəsində düşmənin fəaliyyəti davam edir. Ermənistan hakimiyyəti xarici ölkələrdəki səfirliklərinə Azərbaycana qarşı müxtəlif təxribatlar hazırlamaları barədə tapşırıqlar verir. Ekspertlər hesab edir ki, mövcud situasiyada Azərbaycan Xarici İşlər Nazirliyi, Diaspora Komitəsi və səfirliklərimiz fəaliyyətlərini daha da gücləndirməlidir. Vəziyyəti təhlil edən ekspert və siyasi şərhçilər hesab edir ki, Ermənistanın Azərbaycana qarşı törətdiyi təxribat əməlləri və təxribat işlərinin qarşısının alınması və ya minimuma endirilməsi baxımından səfirliklərimizin, eləcə də Diaspora Komitəsinin fəaliyyətləri qənaətbəxş deyil. Elə buna görə də hibrid və informasiya savaşında o qədər də irəlidə olduğumuzu söyləyə bilmərik. Bizim axı Avropada da dostlarımız var, başqa ölkələrdə də dostlarımız var. Niyə biz onları hərəkətə gətirəmirik? Niyə bir qərb ölkəsində minalanmış ərazilərin xəritəsi barədə ciddi bir açıqlama verilmir, ciddi bir Azərbaycan dəstəyi verilmir, bu aradansa bir sənəd qəbul olunmur. Bu mənada mən hesab edirəm ki, səfirlər fəaliyyəti qənaət bəxş saymaq olmaz, fəaliyyətlərini genişləndirməlidir, Diaspora Komitəsi fəaliyyətini genişləndirməlidir ki, oradakı dostlarımızı hərəkətə gətirməlidir. Elxan Şahinoğlu'nun sözlərinə görə bu sahədə buraxdığımız boşluqlardan ermənilər bizə qarşı istifadə edir. Təxribatların sayını artırırlar. Elə millət vəkili Şamran Bayramov da bu fikirdədir. Diplomatik nümayəndəliklərimiz, eyni zamanda diaspor təşkilatlarımız öz fəaliyyətini daha da gücləndirilməlidirlər. Biz yenə də bunu planlı şəkildə, məqsəd yönlü şəkildə həyata keçirməliyik ki, bütün dünya birliyi bundan xəbərdar olsun. Artıq Azərbaycan qalib ölkədir. Ancaq bu qalibiyyət heç bir halda bizi arxayın salmamalıdır. Əks halda bu dəyirman çox su apara bilər. Rahim Əkrəmoğlu, İbrahim Orucov, Space Xəbər.